Palmeiras. Guerrier enxerga, se deu gol! Hesabı açır Qarabağ. 22. dəqiqə. Rəqibin oyunçular arasında anlaşılmazlıq və Donald Guerrier topu qapıya göndərir. Qarabağda ikinci rəsmi oyununda ikinci golu. Çox gözəl bir nəticə. İzləyirik. Xeyr, burada toxunmuşdu topa deyəsən. Gəlin. Xeyr, mədafiə toxunmamışdı. Hər halda top Donald'ın aktivinə yazılacaq fikrimcə. Burak Rustan da baxaq. Xeyr. Razmaşvili. Qapıya doğru zərbə. Kanibolotski. Onlar da baxdı, göstərsələr, yəqin ki, bunu görmək mümkün olacaq. Offside yoxdur, ikinci top vurula bilər. Geriyə, ancaq bu dəfə qapçını aldada bilmədi. Çox gözəl imkan idi dubl etmək üçün. Özü də çox narazı qaldı. Əslində, hər şeyi ustalıq etmişdi. Bir qədər daha yüksəkdən, daha öndürdən topu qapçının başı üzərindən göndərmək lazım idi. Bu dəfə belə deyək, ustalığı sözünə baxmadı. Topu özündə daha çox saxlayır Gürcüstan təmsilçisi. Zərbə olacaqmı? Top artıq qapçımıza deyilmişdir, bəli. Çünkdən zərbə göstərir hakim. Sabanadze'nin zərbəsindən sonra Kanibolotski topun qapıya getməsinə imkan vermir. İtib bucağdan zərbə və qapçımız sayıqlığı əldən verməli. Üçün var İtsikaşvili, ancaq onu görmədilər komanda yoldaşları. O ses, diqqətli olmaq lazımdır və Kanibolotski əhsən. Əla oynayır qapçımız. Debüt oyununda çox yaxşı təsir başlayır. Qurban üçün, Qarabağ üçün uğurlu gün. İstatistika baxımından və qapıya doğru təhlükəli zərbə. Manjqaladze özü yerinə yetirdi, özü qazanmışdı cərimə zərbəsini, özü də yerinə yetirdi, yaxşı da yerinə yetirmişdi. Kanibolotski yaxşı uzandı, tullanaraq topa və top qapının azacıq üstündən keçir. Bəli, bugün rəqəmlər baxımından Qarabağ üçün əlamətlər bir gündür. Amma Serbiyalı hakim ilk oyundakı referi qədər rəhimdir deyil, daha bir təhlükəli zərbə izlədik. Dino Endlovunun ifasında təcrübəli müdafiəçimiz, ancaq bu arada səhvə yol verdi. Cikiya, yaxşı ötür topu Kanibolotski və mükəmməl oynadı Kanibolotski. Həla! Real gol epizodunda komandamızı xilas edir Ukraynalı qapçı. Can I get up?